Aleykümselam, rahmetullah. Sual belədir. Uşaq qızdır deyə dünyaya gəlməsini istəməyən və bunun üçün qadına əziyyət edən ataya günah varmı? Cavab odur ki, təbii ki, günah var ya. Düzgün kişi bunu nətər eləsin? İnsana qızı, oğlanı verən Allah Azze ve Celle'dir. Bu müsəlman bir insana yaraşmaz bir sifətdir. Bu ki, qadının doğmaq məsələsində cinsinə görə hərəkət eləyir. Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur, istediğine kız, istediğine oğlan, istediğinde sonsuz yaradır. Bu kadının elinde değil ki cinsi ne olacak, kadın mı olacak, kişi mi olacak, Subhanallah ya. Bu Allah'ın işine karışmak ve bu çok çirkin emellerdendir, böyle şeye göre kadına eziyet vermek. Aleyküm selam, rahmetullahi ve berekatuhu. Sual beledir ki, bir kadın hicapsız namaz kılarsa onun namazı kabul olar mı? Hicabı da sıhhatine göre giyinebilmirdi, boğulma olurdu. Hicap giyinende zobu var idi, ona göre giyinebilmirdi. Cevap odur ki, Peygamber sallallahu aleyhi ve sellem buyurur, bir kadının Allah namazını kabul etmir ta hicap giyinmedikçe. Hicap da tepeden tırnağa kimi, yani kadın örtünmedikçe. Bu açık aşkar gösterir ki, namazın sağlamlığı için kadının hicabda olması şarttı. Hicapsız kılınan namaz batildi. Kaldı burada kardeş der ki, hicap sıhhatinde problem var, yani zob meselesi var. Zob da malumdur ki, insanın boğaz nahiyesinde olur. Yani kadın bedenini örtmesi, saçını örtmesi buna hiçbir mani törede bilmez. En çok kadın diyebilir ki, ben boğaz nahiyemi örtebilmirim. Boğaz nahiyemi. O da eğer qəti şekilde örtebilmirse, yani dar şekilde, yani zob olan adam dar şekilde sıkacak şekilde örtebilmez. Geniş şekilde örtebilir. Geniş şekilde örtebilir. Ve ayrıca qəti şekilde hiçbir cür örtebilmirse sadece boğaz nahiyesini açık koyabilir. Onda o zaman biz diyebilmərik ki, kadın eğer sadece boğazından boğulursa bütün beden hisseleri de açık kalmalıdır. Hayır. Kadın başını da örtmelidir, bedenini de, ayaklarını da, ellerini de. En çetin boğaz hissəsidirsə sadece boğaz hissəsini açıq qoya bilər. Ayrıca qadın zaten naməhrəmlərin yanında namaz qılmır. Zaten özü tək başına qılır. Xəstəlik olduğuna göre boğaz nahiyəsini açıq qoya bilər. Ama mütləq başını ve bədənin diğer hissələrini örtməlidir. Üstəlik də namaz sadece müəyyən yani ki məhdud dəqiqələrdə əda olunur. 24 saat namazı durmur ki, hatta desin ki, ben hicapsız namaz kılacağım. Allahu alem ve billahi tevfik. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual belədir. Bacı hicabdadır, lakin sinəsini silikon etdirmək istəyir. Hökmü nədir soruşur. Cavab odur ki, məsləhət deyil. Cavab odur ki, məsləhət deyil. Müsəlman təbii və Allah yaradan şəkildə qalmağı tərcih eləməlidir. Əgər sinə məsələsi, əgər şikəst kimi onu göstərirsə, eybəcər göstərirsə, onun üçün bir qusur sayılırsa, onda o zaman müalicə elətdirə bilər. Amma kimlərəsə bənzətmək üçün silikon işlətmək zat, bunun aqibətini də düşünməlidir ki, biraz yaşlananda bunun işi nə olacaq. Onun üçün zorla gözəllik olmaz məsələ qəbul eləməlidir qadınlar. Zorla gözəllik olmur. Zorla gözəllik etdirmək istəyən adam zaten kimin üçün elir? Onun gözündə də zaten gözəl görsənmir. Çünki o da bilir ki, bu təbii deyil, bu düzəldilmiş bir şeydir. Ona görə insan nə qədər təbii, nə qədər fitri olursa, o qədər daha yaxşıdır. Xüsusən də hicablıdır, xüsusən də əri varsa. Vəssalam, o şəkildə qəbul olunur, qurtardı getdi. Madem ki bu bir üzür deyil, madem ki bu bir şikəstlik deyil vesaire vesaire kimi, bu şeye məsləhət deyil qadın addım ata. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual belədir. Biz bacılarla görüşərkən birbirimizlə öpüp qucaqlaşırıq. Bir bacı deyir ki, bu görüşmə şəkli doğru deyil. Və şəriətə uyğun necə görüşək bacılarla? Cavab odur ki, istərsən kişi kişi ilə görüşsün, istərsən qadın qadınla görüşsün. Şəriətdə əl tutmaq gəlib. Kişi kişi ilə qadın qadınla əl tutaraq görüşürlər. Və əgər bir-birlərini görməyiblərsə uzun bir müddətdir, qucaqlaşa bilərlər, başla görüşə bilərlər, başın yan tərəfləri ilə qucaqlaşa bilərlər. Amma
öpmek icazeli değil. Ne kadın kadınla görüşende öpüşmek olmaz, ne kişi kişiyle görüşende. Abu Bakır radıyallahu anh'dan rivayet var ki Peygamber sallallahu aleyhi ve sellem soruşur ki ya Resulallah, biz birbirimizle görüşende birbirimize baş eğek mi? Yani birbirimizin kabağında baş eğek mi? Resulullah sallallahu aleyhi ve sellem diyor ki hayır. Deyir bəs birbirimizle görüşende biz öpüşek mi? Peygamber sallallahu aleyhi ve sellem diyor hayır. Ve deyir ki ya Resulallah elle görüşek mi? Peygamber sallallahu aleyhi ve sellem diyor ki bəli. Deməli görüşme şekiller şeriyete uygun bu şekilde de elle görüşürsen ve başla görüşürsen başın yan tarafıyla kucaklamak istese kadın kadını kişi kişini bunda da problem yoktu ama öpüşmek olmaz. Aleyküm selam rahmetullahi barakatuhu. Sual belədir. Taxma kirpik taxanda dəstəmazımız qusul qəbul olur mu? Cevab odur ki birincisi bu taxma kirpiyi sökmək lazımdır. Dəstəmaz alanda da qusul eləyəndə də bu bir. İkincisi də taxma kirpiyi taxmaq haramdır. Taxma kirpiyi taxmaq haramdır qadına. Resulullah sallallahu aleyhi ve sellem saçına saç calayanı lənətlədiyi kimi, necə ki lənətli bir qadın tükü uzun görsənsin deyə saçına saç calayanı, parik taxanı belə deyək, lənətləyib. Ona görə də bu müqayisə olunur. Qaşına qadın, qaş kiprinə qadının kipri taxması icazəli deyil. İcazəli deyil bu qadında. Bunu taxan qadın tövbə eləməlidir. İlla qadının xəstəlikdən dolayı qadının kipriyi tökülmüş olarsa, eybəcər görsünərsə, onda o zaman zərurətdən taxa bilər. Amma daha gözəl görünsün deyə kipri taxması icazəli deyil. Allahu alim. Aleyküm səlam, rahmetullahi barakatuhu. Qardaş soruşur ki, ata qızının ikinci zövcə kimi ailə qurmağına razı deyil. Mane nəfsdir. Birinci ailədə problem yaradarsan falan deyə. Bu şəraitdə bacı həmin qardaşı evlənmək üçün nə etməlidir? Cavab odur ki, həmin qardaşı evlənmir. Həmin qardaşla evlənmir, atasına itaat eləyir. Atasına itaat eləyir. Atasına itaat eləmədən, dinləmədən evlənən qadının evlənməyində bərəkət olmasını heç zaman sanmasın. Valideynin xeyir duasını almadan olan evliliklərin arxasında xeyir bərəkət kimsə sanmasın. Atası icazə vermirsə, evlənməyi məsləhət deyil, atasına itaət etmək vacibdir. Allahu aləm və billahi təvfiq. Aleyküm selam, rahmetullahi barakatuhu. Sual belədir. Bir kişi və ya dul qadın evlənmək məqsədi ilə bir-birləri ilə bir ay və ya iki ay belə müddətlə güya tanımaq üçün bir-birlərini danışa bilərlərmi? Gizlində və ya mesajla. Cavab odur ki, qəti şəkildə olmaz. Buna icazə verən heç bir İslam alimi mən eşitməmişəm. Bu, qadağan əlaqələrdəndir. Hansı ki, Allah Azze ve Celle möminət qadınlara da, möminət kişilərə də belə şeylərə addım atmağı qadağan eləyir. Və ayrıca bu, etibarsızlığın əlamətlərindəndir. Bugün başqası ilə yaşayan, yazışan bir qadın. Sabah bir gün onu başqa bir kişi niyə qəbul eləməlidir ki, məsələ? Başqa bir kişi ilə yazışmış bir qadını bir kişi niyə qəbul eləməlidir? Və yaxud da bugün bir kişi sənlə yazışırsa, ona nə qaranti var ki, səndən başqa neçəsi ilə yazışmadığını? Ona görə bunlar etibarsızlıq təməl üzrə ailə qurulmur. Sabah birisi gün, hətta yeri gələndə o qadının üzünə çəkə bilər ki, kəbin var idi ki, ortada mənlə yazışırdın, məsələn. Deyə bilər ki, kəbin var idi ki, sən mənlə yazışırdın. Deməli, sən kəbinsiz hansısa bir kişiyə yazmağa cəsarət edirsənsə, deməli, başqa şeylər də gözləmək olar. Ona görə bu etibarsızlıqdır, bu güvənsizlikdir və üstəlik də haramdır. Şəriətin icazə vermədiyi bir əlaqədir bu. Bəli. Aleyküm əssəlam, rahmetullahi barakatuhu. Sual belədir. Qadına saçı qısa kəstirmək haramdır. Yaşlı qadın saçı saxlaya bilmirsə, keçəl eləmək olarmı başını? Cavab odur ki, olmaz. Saçı saxlaya bilmirsə deyərkən, bunu keçəl eləməyə gərək yoxdur. Əgər darımağa əziyyət çəkirsə, uzunluğunu çiyin bərabərinə qədər uzunluğundan kəsmək olar ki, daramaq məsələ asan olsun. Amma keçəl qırdırmaq icazəli deyil. İlla əgər qadın bilinən odur ki, xərçəng xəstəliyi olanda bu cür şeylər saç əziyyət verdiyi üçün ağrı xəfiflənsin deyə, ağrı sürətlə artmasın deyə saçı kəsirlər. Əgər belə bir hadisə olarsa, zərurət baxımından qadın saçını kəsə bilər. Amma daramaqdırsa, sadəcə belə şeylərə görə, yaşlı da olsa qadının başını keçəl qırxmaq olmaz. Aleyküm əssəlam, rahmetullahi barakatuhu. Sual belədir, bəzi bacılar, elm tələbəsi
de olsa sual vermek olmaz. Kadın kişiye sual vermemelidir, haramdır vesaire deyirler. Bu ne derecede doğrudur? Cevabıdır ki, əsl odur ki, kadın öz ərindən öyrənməlidir, kardeşinden öyrənməlidir, atasından öyrənməlidir. Kısacası məhrəmlərindən öyrənməlidir. Əsl budur. Və məhrəmləri qadına elm öyrətməlidir. Əgər bu yoxdursa, bunu bacarmırsa, qadın o zaman bildiyi qadın varsa elm əhli ondan öyrənməlidir. O da yoxdursa, zərurət baxımından elm tələbəsindən öyrənə bilər. Necə ki, sahabələrin zövcələri Peyğəmbər sallallahu əleyhi və səlləmdən öyrənirdilər. Lakin burada bugünkü gündə fəsad, fitnə çox olduğu üçün bəzi qadınlar var, məsələ sual adı ilə başlayırlar elm əhlindən, hətta xaric söhbətlər eləməyə və yaxud da heç aid olmayan məsələlərə danışmağa, ortada söhbət olsun deyə sadəcə. Yəni fitnə, fəsad bu cür şeylər çox olduğu üçün əsl odur ki, qadınlar da diqqətli olmalıdır, elm tələbəsi də diqqətli olmalıdır. Çünki bugünkü gündə elm tələbəsi əslində heç layiq olmayan insanlara da deyilir. Hansı ki, yəni ki, əslində o sifətləri daşımır, lakin qadınlarla artıq hərəkətləri də bəllidir. Sözün qısası, fitnə fəsadı yoxdursa, xüsusən də qadının məhrəmi icazə verirsə, güvənli elm tələbəsindən soruşa bilər, artıq söhbət etməmək şərti ilə. Aleyküm selam, rahmetullahi ve berekat. Kaynanası cadukar, əri günahkar insan olan qadını mən tövsiyə edərdim ki, dəvət eləsin onları, haqqı çatdırsın, başa salsın. Əgər alınmasa, baxsın. Baxsın, o həyatda yaşaya bilir, yaşaya bilmir. Yaşaya bilmirsə, seçim onundur. Qısacası kimsə ona desin ki, ya boşan, ya belə, ya belə. Bu qadının öz qərarı olmalıdır. Qıraqdan kimsə nəsə deməyi rahatdır. Çünki məsələ tək boşanmaqdır. Boşanandan sonra o qadının durumu da nəzərə alınmalıdır. Boşanmaq məsələsində qadının özü öz halını hamdan yaxşı bilir, öz qərar verməlidir. Amma mənim tövsiyəm ona odur ki, dəvət eləsin, dəvət eləyibsə də, alınmırsa da, yaşaya bilmirsə, bu məsələdə özü düşünsün, nə uyğun görürsə həyatı üçün ona addım atsın. Aleyküm selam, rahmetullahi ve berekatuhu. Burada sual var. Belədir ki, mənim bir tanışım var. O hicaba girmək istəyir, amma əri cahildir, izin vermir. Bacıya deyir ki, hicaba girən kimi səni boşayacağım. Bu bacının da uje nəvələri var. İndi bacı deyir ki, bunun mənə günahı var mı? Cavab odur ki, ərin icazə verir hicab taxırsan, icazə vermir hicab taxmırsan məsələsi deyil hicab. Hicab Allah Azze ve Celle'nin əmridir və qadının ixtiyarı yoxdur ki, onu taxıb-taxmamaqda ya kimdənsə izin alsın və yaxud da özü seçim sahibi olsun. Bu Allah Azze ve Celle'nin əmridir. Hər bir halda qadın hicabını taxmalıdır, fərzdir və naməhrəmlərin yanında açıldığı sürece her saniyesi günahdır. Bəli. Yani tövsiyem odur ki, qadın kim ne istəyir onu desin, Allah Azze ve Celle'nin əmrinə itaat eləyərək hicabını taxsın. Bəli. Aleyküm selam, rahmetullahi ve berekatuhu. Sual belədir. Kişinin öz qardaşı arvadıyla təklikdə yox, insanlar arasında söhbət eləməyə, öz qardaşı barədə soruşmağa icazəsi var mı? Mən qayınlarımla heç danışmıram, naməhrəmdir deyə, amma ərim qardaş arvadıyla danışır, dünyavi söhbətlər bu icazəlidir mi? Cavab odur ki, qayın, yəni bir qadının ərinin qardaşı o qadına naməhrəm sayılır. Naməhrəmdir, naməhrəm hökmündədir. Başqa yad kişilər hökmü nədir? Qayın da eyni hökmdədir. Bunun heç bir fərqi yoxdur. Onlar da naməhrəmdir, bu da naməhrəmdir. Təbii ki, xəlvətdə qalmaq, onunla səfərə çıxmaq icazəli deyil şəriətdə. Eləcə də danışmaq. Sadəcə ailə içi olarsa, niqablı, hicablı bir şəkildə
soruşarsa ki, mesela kardeşim evdədir mi? Deyə bilər ki, yoxdur evdə. Yoxdur evdə. Və yaxud da soruşsa ki, məsələn, xəstə idi, qardaşım düzəldi mi? Deyə bilər ki, bəli, düzəldi, yaxşıdır. Və belə. Amma qaldı laklakalar və yaxud da uzun söhbətlər deyib gülmək, təxilsiz və yaxud da hər hansı bir zəruri olmayan söhbətlər bunları etməyə elməhli icazə vermir. Allahu aləm. Aleyküm əssəlam, rəhmətullahi və bərəkətuhu. Sual belədir. Elhamdülillah, müsəlman ailəyik, yoldaşımın razılığı ilə onun vaxtı olmayanda və ya yorğun gələndə evin uşaqların ehtiyacını almaq üçün arada bəzən də hər gün mən gedirəm mağazaya, evin ətrafında olan mağazalara. Xanım üçün günahdırmı piyada tək getmək? Cavab odur ki, baxın, cavab odur ki, qadının yeməyini, içməyini, evin ehtiyaclarını təmin etmək bu şəriətdə kişinin üzərinə vacibdir. Və burada ər izin verir, ər izin vermir məsələsi deyil qadının çölə çıxıb evdə qalması. Allahın əmridir ki, qadın evində qərar tutmalıdır və evin ehtiyaclarını da, qadının ehtiyaclarını da, uşağın ehtiyaclarını da kişi görməlidir. Yəni, bu kişiyə vacibdir. Bu seçim deyil, yəni mən desin ki, ay xanım, mən yatıram bugün, sən get ki ilə bazarlıq ilə. Buna izini yoxdur əslində, kişinin sənə izin versin. Və yaxud da, mən sənə izin verirəm, get ki ilə dükkana. Bu kişinin izini yoxdur. Əsl odur ki, qadın evində qərar tutmalıdır. Ona əmr eləyən evində qərar tut deyə bu Allahdır. Allahın əmrini heç bir kişinin izini yoxdur əslində pozsun. Kişi ona izin verə bilər ki, qadın tutaq ki, anası gilə getmək istəyir, qohumlarını, məhrəmlərini ziyarət eləmək istəyir, xəstəxanaya getmək istəyir. Burada izin ala bilər. Onu da səfər məsafəsinə və yaxud da kişilərə qarışmamadan ora gedib getmək mümkündürsə. Amma bazara girmək, dükkana getmək, evin, uşaqların ehtiyacını görmək, bu kişinin məsuliyyətidir. O izin verdi nədir, izin vermədi nədir. Heç əslində kişinin buna səlahiyyəti yoxdur. Bunu özü eləməlidir. İlla kişi xəstə olarsa, səfərdə olarsa, ailəsinin yanında olmarsa, onda o zaman bunu qadın eləyə bilər. Çünki bu da zərurət anıdır. Bəli. Aleyküm əssəlam, rəhmətullahi və bərəkətuhu. Burada sual var. Məzmun ondan ibarətdir ki, sehir əlamətləri vardı bir bacıda və heyz zamanı ruqya olub. Bu ruqya keçərli olur mu? Bir də ki, ruqya edən deyib ki, 3000 dəfə Ayətül Kürsünü suya oxu, iç, bu doğrudur. Cavab odur ki, birincisi, əgər gərəkirsə, qadın özünü ruqya eləməsi və yaxud da başqası qadını ruqya eləməsi heyzli halda, əgər gərəkirsə, bunda problem yoxdur. Əgər gərəkirsə, ehtiyacı varsa, bunda problem yoxdur. İkincisi də, ruqya edənin ona deməsi ki, 3000 dəfə Ayətəl kursun suyu oxu, iç, bunun heç əsli yoxdur dində. Ümumiyyətlə, dində belə bir şey yoxdur. Və sıxıcı və yorucu bir şeydir. Bu 3000 dəfə Ayətəl kursun oxumaq, bu nə deməkdir, bilirsən? Bu, doğru bir fikir deyil. Təbii ki, bunu dən adam öz başına görə danışıb, dində belə bir şey yoxdur. Oxumaq lazım olsa Ayətəl kursunu suya oxuya bilər bir dəfə, iki dəfə, üç dəfə, da 1000 dəfə, 2000 dəfə, 3000 dəfə deyil, bəli. Aleyküm əssəlam, rəhmətullahi bərəkətuhu. Qardaş soruşur ki, kiməsə qarğış edilir, o qarğışın edilən kəsə bir mənfi təsiri olarmı və ya bir başqası üçün Allah bağışlanma, Allahdan bağışlanma istəyirsən onun üçün, dua edirsən ki, Allah onun günahlarını bağışlasın, bunu bilmək istəyirdim. Cavab odur ki, bəli, qarğışın keçərliyi vardır. Peyğəmbər s.ə.v. buyurur, səhih hədisdə, ittəqi dəvətəl məzlum, məzlumun duasından qorx, bəddua etməyə qarğış da deyilir, qarğışa bəddua da deyilir. Əgər bir insan bir insana bəddua eləyirsə, qarğış eləyirsə, əgər onu haqq eləyirsə o insan, əgər o qarğışa layiqdirsə, bəli, ona mənfi təsiri ola bilər, hətta ona olunan qarğış kimi onun başına hadisə gələ bilər.
Ona görə insanların qarğışından haqsız yerə qorxmaq lazımdır. Əgər sən günahkar deyilsənsə, o qarğışı haqq eləmirsənsə, Allah ədalətlidir. Təbii ki, onun qarğışı mənfi tərəfdən sənə keçə bilməz. Misal üçün deyim, tutaq ki, ata övladını göndərir ki, getmə, araq al gətir. Övlad imtina edir, araq almır. Belə olduğu halda ata başlayır övladına bəddualar eləmə, qarğışlar eləmə. Təbii ki, burada olunan qarğışların heç bir mənfi təsiri ola bilməz övlada. Çünki övlad Allaha itaat eləyir və məxluqa itaat etmir, Allaha itaat etməyin müqabilində. Allah'a itaat eləyir və məxluqun itaətini burada rədd eləyir. Çünki Allaha asili olan yerdə məxluqa itaət yoxdur. Və bu Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisidir. Və ona görə də əgər yoxsa, əgər o bəddua və yaxud da qarğış əgər haqqındadırsa, haqqı ilədirsə, onda o zaman onun mənfi təsiri ola bilər. Eləcə də xeyr, eləcə də məsələ xeyir dualar. Kiminsə üçün dua edirsən, bəli, onun o insana xeyirli təsiri ola bilər. Allahu aləm və billahi təvfiq. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, kardeş var ama zövcəsi namaz kılmır ve bu başa salınır, yine alınmır ve ne etmelidir ki onu islah edebilsin. Cevap odur ki, kardeş, tabii ki bir Müslümanın iman ehlinin fasık bir zövcəyle yaşaması çok ağır bir şeydi. Allah Azze ve Celle'nin hududlarını korumayan bir zövcəyle bir kişinin bir kadın yaşaması biraz ağır şeydi. Ona göre kişi eğer namaz kılırsa zövcəsi namaz kılmırsa veya da hicab giymirsə belə olduğu halda onu ciddi şekilde davet etmelidir. Tabii ki başta dəvətin sadəcə sözlə deyil, eləcə də əməllə dəvət eləməlidir. Eləcə də əməllə, gözəl axlaqla dəvət eləməlidir. Sonra dəvətdə olan ən önəmli şeylərdən biri zövcəsini fasiq və ibadətdən uzaq olan qadınlardan uzaq saxlamalıdır. Çünki psixolojik olaraq onlar qadına böyük təsir verir və yaxud da qadının İslam'a, imana və yaxud da ibadətə başlamasına mane olur. Belə olduğu halda qadının ətrafında pis adamlardan təmizləməlidir və yaxşı adamlarla dostluq etməyə yönəltməlidir. Və eyni zamanda davamlı şəkildə zövcəsinə nəsihət eləməlidir. Çünki evlilik bir yuvadır, bir yuva. Və ər-arvat adətən eyni inanc, eyni fikir üzrə olmaları, eyni yöntem üzrə olmaları yuvanın möhkəm və təməllərinin güclü olmasının səbəblərindəndir. Ona görə kişi dostunun dinində olar sözünün hədisinin əsas mənalarından biri odur ki, insan adətən bir insanla yaşadısa, onunla fikirlərində də, əməllərində də adətən uzlaşır. Və kişilərin bugünkü gündə zövcələrini namaz qıldıra bilməmələrinin əsas iki səbəbi var. Birincisi, zövcənin özünün əslində nifaq və yaxud da nifaq əhli olması və yaxud da fasiq əhli və yaxud da hətta münafiq olması qadının. Hansı ki, əslində Allaha inanmır, sadəcə göstərir üçün oyunlar oynayır zövcəsinə. Ya səbəbi budur, ya da ola bilsin ki, kişi düzgün örnək ola bilmir zövcəsinə. Məsələn, bir kişi necə zövcəsinə örnək ola bilər ki, özü desin ki, namaz qılmaq lazımdır, verilmək lazımdır. Sonra özü isə namazları vaxtında qılmasın, namazları geciktirsin və yaxud da məsələn otursun, haram işlərlə məşğul olsun və bu cür insan zövcəsinin yanında dediyi sözlə əməlləri tərs gələrsə, belə olduğu halda dəvətdə də zəif olur. Ona görə həm özünü islah eləməlidir, həm zövcəsi ilə gözəl əxlaqla davranmalıdır, gözəl əxlaqla dəvət eləməlidir və zövcəsini fasiq və günah günahkar insanlardan uzaq saxlamalıdır. Eyni zamanda çevrəsində yaxşı insanların olmasına kömək eləməlidir. Allahu aləm və billahi təvfiq. Aleyküm səlam və rahmetullahi və bərəkətuhu. Qardaş soruşur ki, qadın nikahda mehrindən imtina edə bilərmi? Cavab odur ki, elm əhli deyir ki, mütləq mehirdə nəsə olmalıdır. Çünki nikahın sağlamlığı üçün mehrin olması da vacibdir deyən çoxlu elm əhli var. Ona görə qadın mehri kəbin əsnasında imtina etməyib, sonra zövcəsinə o mehri hədiyyə eləyə bilər. Sonra onu zövcəsinə halallıq verə bilər. Amma elə başlayarkən deməsi ki, mənə mehir lazım deyil, mən özümü sənə bağışlayıram. Bu cür evliliyə elm əhli, əhlüsünnə alimlər deyir ki, icazəli deyil. Çünki qadın sırf özünü bağışlaması bu Peyğəmbər sallallahu aleyhi ve sellem xüsusiyyətlərindəndir. Ona görə də mütləq ortada az da olsa mehir qeyd olunmalıdır. Kəbindən sonra qadın əgər onu hədiyyə eləmək istəyirsə, öz kəfidir. Allahu aləm və billahi təvfiq. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, bir kadın hasta yatakta olarsa, o kadın yatağında oturup namaz kılarsa, o elece görünen yerlerini örtüp, yani kalan yerde yorgan altında kaldığı şekilde namaz kılabilir mi? Cevap odur ki, bəli kardeş. Cevab odur ki, bəli, qıla bilər. Çünki əsas önəmli olan odur ki, örtülməkdir. Yorğanın altında qalan hissəsi də örtülmüş hesab olunur. Allahu aləm və billahi təvfiq.
Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, ailə münasibətləri haqqında hansı kitabı oxumağı məsləhət görürsüz? Cavab odur ki, kardeş, əgər ərəbcə bilirsənsə, Şeyh Albani rahimahullahın ailə münasibətləri haqqında kitabı var, onu oxumağı tövsiyə edirəm. Sonra başqa bir kitab var, Zövcələrin bir-birinin üzərinə olan haqları adında. Müəllifini hal-hazırda xatırlamıram, amma kitab ərəbçədir. Sonra bir kitab var, Zövcə münasibətləri əlifdən yəyə kimi, belə bir adında kitab var ərəb dilində. Bunlardır. Amma belə, ümumiyyətlə, bunlar hamısı müasir kitablardır. Köhnə kitablardan baxmaq istəyirsənsə, bunu müstəqil kitab şəklində mütəqaddimlərdən bilmirəm. Lakin fətvaların içində və yaxud ana kitabların içində hüquq bablarında gəlir. Lakin müasirlərdən ən yaxşısı Şeyx Albaninin yazdığı kitabdır. Allahu aləm və billahi tövfiq. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual belədir. Qardaşımın oğlu 8-də oxuyur. Onunla taksidə harasa gedə bilərəm. Cavab odur ki, 8-də oxuyursa, çox ehtimal ki, həddi buluğa çatmış olmalıdır. Əsas ibrət harada oxuyur deyil. İbrət oradadır ki, uşaq həddi buluğa çatıb, bu həddi buluğa çatmayıb. Həddi buluğa çatma əlamətləri var mı? Varsa, məhrəmin sayılır. Bəli, onunla gedə bilərsən. Amma bu nəzərə almaq lazımdır ki, taksi ilə o danışmalıdır, o şey eləməlidir. Hara gedir, hara gəlir. Yəni, o yanında ola ola qadın danışmamalıdır.